üçün hörmətli və möhtərəm müəllimlər iştirak edir. Müəllimləri sizə salamlayırıq. Hocalar, bilirik ki, 2022-ci il 29 sentyabr Cənab Prezident İlham Əliyevin sərəncamı ilə Heydər Əliyev elan olunmuşdu 2023-cü il. Qarşıdan Ulu Öndərimizin 100 illik yubileyi gəlir. Gəlin, bir dəqiqə sükutla Ulu Öndər Heydər Əliyev və şəhidlərimizi, 1-ci və 2-ci Qarabağ savaşında canından keçən şəhidlərimizi bir dəqiqə sükutla yad edin. Allah rəhmət eləsin, Allah qazilərimizə də şəfa versin. Tamamiyyətimizi yoxlayaq. Elektromaqnit dalğaları həm
vakumda yayılma bilir, həm də mühitdə yayılma bilir. Onun vakumda yayılma sürəti, işığın vakumda yayılma sürəti deyildir. Eynidir. Aha, çox güzel. Çox güzel. Gəlin də qruplar bildirilər məsələ, sual versinlər. Palyalaşma qrupu öz suallarını versin dispensiya qrupuna. Buyurun, dispensiyada öz suallarını versin palyalaşma qrupuna. Bu ikida. Elektromagnet sahalarının vakumda yayılma Bu üçüncü? Yağmurda sıfır, beraber sizi bölüsünlüğü, o da beraber sizi. Aha. Kim verer sağını? Buyur Ayda. Radyo bakalım. Cale buyur. O belki de kime sağ, benim bölüsünün mesela kime gidelim. Aha. Buyur. Radyo Rabi Tener. Buyur. Tülay. Radyo Rabi Tener, İmkanlaşma'nın en otomami dağları başkasıyla verilmesi ve kabul edilmesidir. Aha. Buyur. Ayten. Ses tanımlarına bilir ve ses tanımları insan kullanımı hastalık olan ses tanımlarını yapabilir. Aha, kim cevap verir? Buyur Gülay. Ses dalgaları mexaniki dalgaların ən sadə növüdür. Elastiki mühitə yayıla bilən və səs produksiyaya edə bilən dalgalar ses dalgaları deyilir. İnsan qulağı 16-lı hirsdə 20 min hirsdə olan ses dalgalarını işlə bilir. Aha, çox sağ ol. İndi isə buyurun, dispensiya qrupu öz suallarını versin, palyalaşma qrupuna. Birinci, çünçük buyur. Dalga uzunluğu nədir? Eyni fazada rəqs edən iki nöqtə arasındakı məsafə. Aha. Çox buyur Leyla. İxonun çıxılığında nə üçün istifadə olunur? Buyur Ayda. Dəniz və okeanların səviyyəsini müəyyən etmək, balıqların çox toplaşdığı yerləri müəyyən etmək, onun işi səslə prosesinə əsaslandırır. Aha, çox gözəl. Kim verəsə, buyur Gülə. Radiografikdə elektromagnit dalğalarının əsasında diapozonda istifadə edilir. Aha. Kim deyə? Buyur Gümər, Aytən. İki diapozonda istifadə olunur. Aşağı tezlikdə, yuxarı tezlikdə, aşağı tezlikdə fəzada pis yayılır, ekrana sataşır. Yuxarı tezlikdə isə fəzada çox böyük məsafələr yayılır, ekrana sataşa bilmir. Aha, buyur Jalə. Radio dalğalarının əksər gözəkdə edəki məsafə hansı düzgünlə təşkil edilir? Buyur Aysu. El bərabərdir, S qrosunu deyilir, bölüşünç. Aha. İndi isə buyursun, difraksiya qrupu ilə interferensiya qrupu bilgilərlə suallar versin. Buyur Məccan. Şüalanma gücü nədir? Onun üstü durum. Şüalanma gücü. Kim deyə? Buyur Fatma. Damlaların yayılma sistemində perpendikulyar qoyulan ixtiyari səthin sahəsində vahid zamana daşınan enerji. Aha. Həllər. Buyur Sevim. Sualıdır. Modullaşma nədir? Yüksək tezliyi elektromagnet dalğalarının amplitudunda, alçaq tezliyi səs dalğalarının amplitudunda uyğun olaraq dəyişdirilməsidir. Buyur Fatima. Radiolokasiya nədir? Radiolokasiya nədir? Buyur Zeynəb. Radio dalğaların köməkdə müxtəlif obyektlərə çıxır. Aha, çox gözəl. Aha, buyur, diffraksiya qrupu isə öz suallarını versin interferensiya qrupuna. Buyur Səhna. Şəhərlənmə sevimsizliyi məsafə və məsafədə necə asılıdır? Buyur Fatima, zəvvət. Dalğaların yayılma istiqamətinə perpendikulyar qoyulmuş vahid səthdən keçən şüallanmanın gücüdür. İ bərabərdir, P bölünsün, delta W bölünsün. Delta W bölünsün, S bölünsün, delta P-yə. Şualanma seyrinin sıxlığı və şualanma intensivliyi nədir? Kim deyə? Məccan buyur. Şualanma seyrinin sıxlığı rəqsin dördüncü mənbəsi ilə düz mütənasib. Mənbədən olan məsafə ilə isə tərs mütənasibdir. Buyur, deyilə. Radio rabinin əsası mütənasibdir. Buyursin. Bəncə bən. Elektrik qabiliyyəti stansiyada təşkil edilir. Çox gözəl. Aha. Qısa olaraq, kim elektromagnet dalğaları haqqında qısa məlumat verər? Buyur Fatima. Dalğa rəqslərin zaman keçdikcə fəzada yayılma prosesidir. Dalğaların iki növü var. Eninə və uzunluğa dalğalar. Eninə dalğalar bəzi simya mayələrin səthində yayıla bilir. Uzunluğa dalğalar bütün mühitlərdə, bəzi maye və qazlarda yayılır. Elektromagnet rəqslərin fəzada yayılmasına elektromagnet dalğa deyilir. Elektromagnet dalğaların nəzəri əsaslarını 1864-cü ildə Maxwell vermişdir. Maxwell-ə görə dəyişən maqnet sahəsi öz ətrafında dəyişən elektrik sahəsini və əksinə dəyişən elektrik sahəsi də öz ətrafında dəyişən maqnet sahəsini yaradır. Dəyişən elektrik və maqnet sahəsi biri digərini yaratmaqla fəzada sonlu sürətdə C bərabərdir. 1 bölünsün D kök altında epsilon 0, mü 0, o da bərabərdir. 3 vurulsun 10 üstü 8 metr bölünsün saniyə. Elektromagnet dalğaları eninə dalğalardır. Bəs kim ikinci dərsimizdə görabitən prinsipləri haqqında qısa məlumat verər? Buyur Aysu.
Elektromagnet dalgalar vasitəsilə səs dalgalarının uzaq məsafəyə göndərilməsinə qərar verilməsi hadisəsi radioaktivliyidir. Radioaktivliyin əsasında elektromagnet dalgaların mövcud sənsiyyələ təşkil edən qəbul edici sənsiyyə təşkil edir. Radioaktivlikdə elektromagnet dalgaları çift yaxınlıqda istifadə olunur. Bir, aşağı tezlikçi, iki yüksək tezlikçi. Bir, aşağı tezlikçi, qazada pis yardım var üçün yaxınlığınızı qaçır. İki yüksək tezlikçi, qazada çox böyük məsafələr ilərlədir. Lakin ekonomisi taşıyır. Radyo yukarsiya, radyo dalgaların objektivindeki olan masafesini açıcılıklaştırır. Radyo dalgalar vasıtasıyla objektin yerine aşağı etmek için istifade olunan cihaz radyo kaldırılır. Radyo dalgaların əsirliğe objektin edilmiş masafı F kasanlıklıdır. F beraber de S kurusu değil, D kurusu için. Çok güzel. Çoğla, eve verilen tapşırıklardan kimler işleyildi? Aha. Vidan, bu ülkələrə verilən tapşırıq həm izahidir. Əslində bizim köhnə mövzumuz var, yeni mövzumuzla əlaqəlidir. Köhnə mövzumuz elektromagnet dalğalardır, bugünkü mövzumuz da çığın dalğa təbiətidir. Mənbədən hansı məsafədə? Məsafə böyük R hərfinə işarə olunur, R bərabərdir sual.
Bəli, şüalanma sinir sistemin düsturu i bərabərdir p bölünsün s düsturudur. Burada s 4 pi r kvadratına bərabərdir. Biz əgər düsturumuzda s-in yerinə 4 pi r kvadratı yazsaq, p bölünsün 4 pi r kvadratı olar. Bizim də məsələdə şərtində məsafəni soruşur. R-i tapanda kök altında p bölünsün 4 pi i olar. Həllində belələri gətirib yerinə qoyuruq. E bərabərdir, kök altında P-nin bizə 120 vurulsun, 10 üstü 3 bat verib. Daha sonra 4 vurulsun, P-ni 3 verib, İ-ni isə bizə 2.5, 10 üstü mənfi 3 bat bölünsün. Metr kvadratını, metr kvadratını daxil yuxarı. Və 2.5-i 4 daxilanda 10, 10-un çəpranda 37, 120 ilə 37 çəpranda 4 daxil yuxarıda. Kök altında 4-dən 2 çıxır. 10 üstü mənfi 3 məxrədə olduğuna görə üstü mənfi olanda üstündəki cəmdə müsbətləşir və 10 üstü 6 idir, ondan kök altında 10 üstü 3 çıxır. 2-ni 10 üstü 3-ə vuranda 2000 metr edir, o da bərabərdir 2 kilometrə. Burada da məsələmizi başa düşməyən oldu. Üçüncü məsələmiz də var. Üçüncü məsələmiz kim gəlib izah eləyə? Buyur, Mərcan. Nanometr uzunluğu monokromatik nişan dalgaları şüalandıran lazerin bir impulsunun davam etmə müddəti 2.1 mikrosaniyədir. Lazerin şüalandırdığı hər bir impulsda neçə elektromagnet indeksi baş verir? S bərabərdir 3 vurulsun 18 metr bölünsün saniyə. Verilir. 630 yəni də bərabərdir 630 nanometr. O da bərabərdir 630. Nanometr nə edir? Yəni metrə çevirdik. 10 üstü metr. Sonra k bərabərdir 2.1 mikrosaniyə. Onda saniyə çevirəndə saniyə. Onda bir vurulsun, onun üstü mənfi 6 saniyə. C də bərabər idi, 3 vurulsun, onun üstü 8 metr saniyə. Düşdə, nə soruşur sənə? Mənə nə soruşur? Hayır. Yəni də bərabərdir CT. Buradan da T tapdıq. T tapdıq. T bərabərdir. Yəni də bölünsün CT. Yəni də nədə onu da dalğır? Dalğır. Elin düsturu yazdım. T. Dalışa-dalışa zarar edirik. 3-6-37 zarar edirik və 210 qalır, 210, 18 ilə 19 ixtisar etmədiyinə görə onu sürətə qaldırırıq. 210 vurulsun, 10 üstü, mənfi 17 saniyə. Daha sonra eni tapırıq, eni tapmaq üçün də yerin tərəfəsində qədər ölmüş, o tərəfdə böyüdür. Kiçikdir. 2.1 vurulsun, 10 üstü mənfi 6. Böyük teyni burada almışdıq. 210 vurulsun, 10 üstü mənfi 17. Buradan da 2.1 ilə 210 ixtisarı apardıq. 0.1 vurulsun, 10 üstü mənfi 2. O da bərabərdir. 10 üstü mənfi 2 vurulsun, 10 üstü 17. Bərabər 10 üstü 10. Uşaqlar, evə verilən tapşırıqlardan başa düşmədiyiniz oldu. Uşaqlar, gəlin iki qrup arasında yarış keçirdək və onlar sentyabrdan bura kestiyiniz düsturlar, yadda qalan düsturlar 2 dəqiqə ərzində yazsınlar. Buyursun Fidan və Gülər. Başlanmıyor.
Sabah ol. Paylaşın, paylaşın. Cihazlarımız zəif inkişaf etdiyinə görə daha təcrübələr aparılmaq, daha dəqiq məlumat vermək mümkün deyildi. Lakin 1900-cü ildə bu tərəfə məlum oldu ki, işıq həm dalğadır, həm də zərrəciklərdən ibarətdir. Bugün isə biz işığın dalğa təbiəti ilə tanış oluruq. İşığın dalğa təbiətindən, yəni hansı alim fikirlə tanış oluruq, biz bugündən mücəzi fikirləri ilə tanış oluruq. İşığın dalğa təbiətində əsasən işığın 4 hadisəsi öyrənilir. İşığın dispersiyasını, işığın interferensiyası, işığın difraksiyası və işığın polyarlaşması. Və işığın polyarlaşması. İşığın difraksiyası nədir? İşi ağ ışığın, biz uşaqlar bilirik ki, ağ ışıq günəş şüalarıdır. Ağ ışığın 300-lü prizmadan keçərkən 7 rəngə ayrılmasıdır. Və yəni belə daha dəqiq desək, mühitin sındırma qısan, işığın rəqs tezliyindən və dalga uzunluğundan asılı olması dispersiya hadisəsidir. Dispersiya hadisəsini ilk olaraq Newton kəşf etmişdir. Deməli, Newton neydi? Bir qaranlıq yerdə dəlikdən gələn işığın qarşısında, yəni günəş şüalarının qarşısında 300-lü şəffaf prizma yerləşdirir. Müşahidə edir ki, ağ ışıq 300-lü prizmadan keçərkən 7 rəngli zolaqlara ayrılır. Həmin rəngli zolaqları Newton spektr adlandırır. Deməli, biz şəkilə baxsaq. Deməli, biz şəkilə baxsaq görərik ki, ən çox sınmaya məruz qalan bənövşəyi rəngli uşaqlardır, ən az sınmaya məruz qalan isə qırmızı rəngli uşaqlardır. Şəkilə, biz qırmızıdan rənglərin ardıcılığını qeyd edəsək, yazar ki, qırmızı, narıncı, sarı, yaşıl, mavi, göy və bənövşəyi. Əgər ardıcılıq yadınızda qalmırsa, belə bir misalla ardıcılığı yadınızda saxlaya bilərsiniz. Qarı, nənə, sarı yapıncısını mavi gödəkcəsinə bükdü. Deməli, qırmızıdan bənövşəyə doğru getdikcə işığın sındırma misalı artır. İşığın sındırma misalı deməli bənövşəy üçün ən yüksəkdir, qırmızı rəng üçün isə azdır. Yəni, əgər sındırma misalı ümumiyyətlə işığın sürətinin neçə dəfə azaldığını göstərən kəmiyyətdir. Üstünlüyü qeyd eləsək, yazar ki, n bərabərdir, s bölünmüş və burada qeyd eləmiş, n bərabərdir, s bölünmüş, b. Burada n mühitin sındırma misalıdır, s işığın vakumda sürətidir, v isə işığın mühitdə sürətidir. Biz həmin düsturu qırmızı rəngli uşaqlar üçün yazsa, alırıq ki, n qırmızı bərabərdir, s bölünmüş deyə qırmızıya və yaxud da bənövşə rəngli uşaqlar üçün yazsa, alırıq ki, s n bənövşəyə bərabərdir, s bölünmüş və bənövşəyə. Aha, deməli, biz dedik ki, bənövşəydə sındırma misal ən böyükdür, amma bənövşənin dalga uzunluğu və sürəti ən kiçikdir. Qırmızının sındırma misalı ən böyük dalga uzunluğu və sürəti, ən kiçik dalga uzunluğu və sürəti isə ən böyükdür. Yəni, bunlar bir-birinə, dalga uzunluğu ilə sındırma misalı bir-birinə tərs mütənasibdir. Deməli, qırmızıdan bənövşəyə doğru getdikcə sındırma əmsalı artır, lakin dalğa uzunluğu və sürəti azalır. Qırmızının isə
sürünürme əmsalı ən kiçik, lakin dalga uzunluğu və sürəti ən böyükdür. Deməli, biz yenidən və üçüzlü prizmadan keçən 7 rəngin qarşısında maniyə yerləşdiririk və həmin maniyədən çağır bir rəng keçirdirik. Məsəl üçün, biz burada yaşıl rəngi keçirdirik. Bu yaşıl rəngin qarşısında yenidən üçüzlü prizma yerləşdirsə, müşahidə edəcək ki, üçüzlü prizmadan yalnız yaşıl rəng keçir. Bu deməkdir ki, yaşıl rəng monokromatikdir, yəni bir rəngdən ibarətdir. Monotekdir, kromosil rəng deməkdir. Deməli, yalnız və yalnız ağ rəngli uşaqlardır ki, ağ ışıqdır ki, polikromatikdir. Yəni, bir neçə rənglərə ayrılır. Əslində, uşaqlar, bir şey də qeyd edirəm ki, bu rənglərin adlandırılması da şəkildir. Çünki hər rəngin də özünün, biz bilirik ki, hər rəngin də özünün çalarları var. Biz də gəldiyimizdən, üçüzlü prizmanın qarşısında, yəni 7 rəngin qarşısında yenidən üçüzlü prizma yerləşdirsə, müşahidə edəcək ki, rəngli zolaqlarda yalnız ağ rəng, ağ rəngli uşaqlar keçir. Yəni, 7 rəngi toplayanda bizə nəyi verir? Ağ ışığı verir. Deməli, biz öyrəndik ki, ağ uşaqlar, yəni ağ ışığı prizmadan keçərkən 7 rəngi ayrıldı və bu rənglərin ardıcılığı qırmızı, narıncı, sarı, yaşıl, mavi və gönül. Bənövşəkdir. Əslində, uşaqlar, təbiətin rəngarəng olmasında səbəbi ağ ışığın müxtəlif çalaların marifə olmasıdır. Deməli, necə baş verir? Günəş uşaqları cismin üzərində düşür, həmin cismin üzərindən əks olunub qayıdır. Hansı rənglər daha çox əks olunursa, biz həmin cismi o rəngdə görürük. Məsəl üçün, biz baxırıq qırmızı rəngli kitaba. Deməli, ağ ışıq qırmızı rəngli kitabın üzərində düşərkən, deməli, o narıncı və qırmızı rəng daha çox əks olunub qayıtdığına görə biz həmin kitabı qırmızı rəngli görürük. Ondan başqa, təbiət hadisəsi olan göy quşağının əmələ gəlməz dispersiya hadisəsinin nəticəsidir. Göy quşa necə əmələ gəlir? Demək, yağışdan sonra yağış damcıları samada asılı vəziyyətdə qalır və həmin günəş uşaqları damcılardan keçərkən dispersiya hadisəsi baş verir. Deməli, dispersiya ağ ışığın prizmadan keçərkən 7 rəngə ayrılmasıdır. İkinci hal isə işığın interferensiyasıdır. İşığın interferensiyasını əsasən, interferensiya ümumiyyətlə latın sözüdür, inter sözündən götürülmüşdür. Mənası inter qarşılıqlı terminusu duraram deməkdir. Ferruzo vuraram deməkdir. İnterferensiyaları, interferensiya hadisəsinin mənzərəsinin baş verməsi üçün vacib olan koherent mənbələrdir. Koherent mənbə nədir? Koherent mənbə tezliyi və dalga uzunluğu eyni, lakin fazlar fərqi sabit qalan mənbələrdir. Aha, bax, koherent mənbələr, bax, baxırıq ki, burada suyun üzərində yağ damlası düşübdür və yağ damlasında burada interferensiya mənzərəsi yaranır. Necə baş verir? Deməli, bir mənbədən iki uşağa gəlir, şualardan biri içəri qatından, bax, göstərirəm sizə, biri isə üst qatından əks olunaraq qayıdır. Və bu şualar yenidən burada görüşməsi nəticəsində interferensiya mənzərəsi baş verir. İnterferensiyada əsas ölkələr iki hal örgənilir. İnterferensiyanın maksimum şərti və interferensiyanın minimum şərti. İlk olaraq gəlmi tanış olan interferensiyanın maksimum şərti. Maksimum şərti nədir? Görüşəm dalğalar, bax bu iki dalğanın görüşəm dalğalar bir-birini gücləndirir. Necə baş verir? Baxırıq ki, M1 dalğalar tək sayda, tam sayda fiyyə bərabər olarsa, bu zaman görüşəm dalğalar bir-birini gücləndirir. Düz qurma qeyd edirsə, bax yazarıq, burada yazıb qeyd edəmişik, delta D bərabərdir, yanda bölünmüş 2, vurulmuş 2 qaya və ya fazla fərqin üstünü yazsam, yazarıq delta P bərabərdir, P vurulmuş 2 qaya. Deməli, nə oldu? Burada görüşən dalğalar bir-birini gücləndirdi. İnterferensiyanın maksimum şərtində yekun rəqslər toplanılır. Yəni, ya qeyd edə bilər A bərabərdir A1 üstə gəlməsin A2 və yaxud da Y bərabərdir Y1 üstə gəl Y2. Deməli, interferensiyanın maksimum şərtində görüşən dalğalar bir-birini gücləndirir. İkinci halımız isə interferensiyanın minimum şərtidir. Minimum şərtlədir. Yəni, bu zaman görüşən dalğalar bir-birini zəiflədir. Necə baş verir? Baxırıq, M1 dalğası yenə də N nöqtəsində gələnə kimi 1, 2, 3 dalğaya uyğundur. M2 dalğası isə N nöqtəsində gələnə kimi 1, 2 və 2,5 dalğaya uyğundur. Biz bunların yollar fərqini tapsa, yollar fərqi 0,5 yanbıdanı verəcəkdir. Deməli, yollar fərqi tək sayda dalğaya və ya fazalar fərqi tək sayda piyə bərabər olarsa, görüşən dalğalar bir-birini zəiflədir. Yekun rəqslərin amplitudu isə amplitudlar fərqini bərabər olur. Digər bir misala baxırıq. Deməli, uşaqlar, şu lövbə götürürük və şu lövbənin üzərində bir dənə müstəqil qabarıq linza yerləşdirilir. Və linzanın üzərində bir tutaq ağ
açıq göndəririk. Və burada açığı, yəni bax, linzanın bu hissəsindən və şüşənin bu hissəsindən qayıdan iki şüşə. Və bu iki şüşənin qayıtması nəticəsində interferensiya mənzərəsi yaranır. Və görünən dalğalar isə, bax, görünən dalğalar isə Newton halqaları adlanır. Bundan başqa uşaqlar. Deməli, tutaq ki, bax, bir durğun sudur. Durğun suda iki tilovçu, iki balıqçı, tilov atmışdılar. Və burada dalğaların görüşməsi baş verir. Dalğalar bir-birinə görüşəndə dalğaların toplanması baş verir. Necə baş verir? Bax, tutaq ki, bax, burada A1 hissəsində, bax, bir hissəsində görüşən dalğalar bir-birini gücləndirir. Digər hissədə, ikinci hissədə isə görüşən dalğalar bir-birini zəiflədir. Deməli, interferensiya nə oldu? Görüşən dalğaların bir-birini gücləndirməsi və zəiflətməsi bizə nəyi verir? İnterferensiya verir. İnterferensiya mənzərəsində alınması üçün vacib olan koherent mənbələrdir. Koherent mənbələr nədir? Bir mənbədən gələn şüşəni iki yerə ayırıb, yenidən birləşdirəndə bizə interferensiya mənzərəsini verir. Üçüncü hal isə işığın difraksiyasıdır. Difraksiya nədir? İşığın maniyənin kölgəsində, yəni maniyənin arxasında keçməsi hadisəsidir. Yəni maniyə nə zaman baş verir? Maniyənin ölçüsü dalğa uzunluğu tərtibində olduqda işığın difraksiya hadisəsi baş verir. Baş verir. Yəni, bu o deməkdir ki, fi qırmızı, yəni meyil etməsi, fi qırmızı böyükdür, fi bənövşədə, yəni qırmızı, bənövşədən qırmızıya doğru gedir. Deməli, difraksiya hadisəsi ilk olaraq yurt müşahidə eləmişdir, yurt neyilir? Deməli, bir mənbədən, bax, baxırıq bura, bir mənbədən gələn yarığın, bir mənbədən gələn şüanın qarşısında iki dənə yarıq açır. Və bu yarıqdan keçən şualar, yəni koherent mənbələr, bax bu hissədə, bax göstərdiyim bu hissədə görüşürlər və burada neyini? İnterferensiyanın maksimumlarını və minimumlarını verir. Yeganə şualar hadisə, difraksiya hadisəsidir ki, difraksiyada həm işığın difraksiyası ölçənilir, həm də işığın interferensiyası ölçənilir. Aha, difraksiya hadisəsinin ümumiyyətlə alınması üçün bizə lazım olan difraksiya qəfəsidir. Bax bu difraksiya qəfəsi. Difraksiya qəfəsi nədən ibarətdir? Baxırıq. Şəffaf və qeyri-şəffaf zolaqlardan ibarət olan və periodik növbələnən bir sistemdir. Və burada biz şəffaf hissələr, yəni A hissələr A ilə, qeyri-şəffaf hissələr isə B ilə qeyd eləsək, yəni burada qəfəsin periodu üçün düstur yazarıq ki, D bərabərdir, A üstə gəlinsin B-yə. Yəni, nə olur? Şəffaf və qeyri-şəffaf hissələrin nəyinə cəminə bərabər olur və yaxud da qəfəsin periodu, uzunluqları bölünsün həmin uzunluqdakı bölgülərin sayına. Yəni, bax, yazmışam düzdür. D bərabərdir, L bölünmüş ilə. Difraksiya qəfəsinin periodunun vahidi 1 metrdir. Siz periodla, qəfəs periodunun vahidini heç vaxt qarışdırmayın. Periodun vahidi saniyədir, qəfəsin periodunun vahidi isə 1 metrdir. Aha, bax, burada şəkildə baxırıq ki, difraksiya qəfəsinin üzərinə ağ ışıq göndərdi. Deməli, burada həm işığın interferensiyası müşahidə olunur, həm də işığın difraksiyası müşahidə olunur. Ən parlaq isə bax bu hissədir, ən parlaq isə, ən maksimal isə bu hissəsidir. Digər yerlərdə 1, 2 dənə tərtib görəməmiz var, 1 və 1, 2, 2 dənə də tərtib görəməmiz var burada. Biz burada sinus bir üçün, yəni qəfəs periodu üçün düstur yazsaq, yazarıq ki, D sinus bir bərabərdir K yandı. Burada də bilirik ki, sinusun qəfəs periodudur və burada biz də bilirik ki, sinus 90 dərəcədə 1 alınır, 90 dərəcədə də 1 yazsaq, bu zaman K-nın maksimal qiymətini tapsaq, yəni K maksimal bərabərdir, D-ni bölərik yandıdaya. Aha, və burada K maksimalın, ümumiyyətlə K maksimalın tərkibidir. Əgər bizdə burada K-nı 2 versə, bu zaman biz sayarıq ki, bu zaman düsturumuz olur nə? Düsturumuz belə olur. 2K üstə gəlinsin 1. Yəni, bax, 1, 2, 3, 4 və 5 sayda maksimumlar var və minimum isə 2K versə, baxar ki, 1, 2, 3, 4 sayda isə bizim minimumlarımız var. Deməli, difraksiya qəfəsi müşahidə etmək üçün lazım olan bizə nədir? Difraksiya nə idi? Difraksiya müşahidə etmək üçün lazım olan difraksiya periodudur. Deməli, difraksiya qəfəsinin periodudur. Deməli, bizim üçüncü halımız, dördüncü hadisə isə, bizim dördüncü hadisə isə işığın polyarlaşmasıdır. Polyarlaşma işığın sırf eninə elektromagnet dalğası olduğunu sübut edən hadisədir. Deməli, polyarlaşma hadisəsini müşahidə etmək üçün bizə lazım olan Malus qanunudur. Malus qanunu düsturunu qeyd edirsək, yazar ki, i bərabərdir, i sıfır vurulmuş kosinus kvadratı alfa. Deməli, polyarlaşma hadisəsini aparmaq üçün
ən vacib olan bizdə turmalin kristalıdır. Deməli, ağ ışıq təbii ışıqdır. Biz həmin ışığı turmalin kristalına keçirdirik. Və bu zaman turmalin kristalının oxuna uyğun olanı keçəcək. Yəni, paliyallaşmış ışıq keçəcək turmalin kristalına. Əgər biz turmalin kristalını, iki turmalin kristalını bir-birinə qarşı-qarşı, yəni paralel yerləşdirsək, baxarıq ki, burada paralel yerləşəndə, yəni O, O1 paraleldir, O, O2 oxuna olduqda, alfa bərabər də 0 olur. Yəni, biz də bilirik ki, kosinus da 0 dərəcədə 1 olur, ona görə də İ bərabər İ 0-a. İ burada, bax burada turmalin kristalına keçən birinci ışığın intensivliyidir. Deməli, nə oldu? Deməli, paralel oxlar bir-birinə paralel olduqda, yəni turmalin kristal, iki turmalin kristalını bir-birinə paralel yerləşdirdikdə, deməli, nə olur? Alqışıq, yəni təbii ışıq tam keçir. Və əksinə, yəni turmalin kristalını bir-birinə perpendikulyar yerləşdirir. Demək, perpendikulyar yerləşdirir, yenə də yazarıq O, O, 1, perpendikulyar da O, O, 2 olur. Alfa da 90 dərəcə olur. Biz də bilirik ki, kosinus 90 dərəcədə də 0 olur. O demək ki, İ bərabər 0 olur. Yəni, ışığın intensivliyi 0-a bərabər olur. Deməli, iki turmalin kristalı bir-birinə perpendikulyar olduqda ışıq keçmir. Əgər alfa bizdə 0 ilə 90 dərəcə arasında bucaq alarsa, ışıq qismən keçər. Başa düşdünüz, bir də deyirəm, paralel olduqda tam keçirdir ışığı, perpendikulyar olduqda isə heç keçirdir. Ümumiyyətlə, paliyarlaşma ışığın eninə, sırf eninə elektromagnet dalğası olduğunu sübut edən hadisədir. Deməli, biz ışığın dalğa təbiyyətində əsasən 4 hadisə öyrəndik. İşığın dispersiyasıdır, ışığın interferensiyasıdır, ışığın difraksiyasıdır və ışığın paliyarlaşmasıdır. Difraksiyada dedik ki, ağ ışığı üçüncü prizmadan keçərkən 7 rəng ayrılır, rənglər ardıcılığı qırmızı, narıncı, sarı, yaşıl, mavi və göy və bənövşəyə. İkinci hadisə bizdə interferensiyadır. İnterferensiyada əsasən ışığın iki halı öyrənilir, yəni interferensiyanın maksimum halı və minimum halı ilə müşahidə olunur. Maksimum halında görüşən dalğalar bir-birini gücləndirir, minimum halında isə görüşən dalğalar bir-birini zəiflədir. Üçüncü hal isə ışığın difraksiyasıdır. Biz də difraksiyasını öyrəndik ki, biz difraksiyanın hadisəsini müşahidə etmək üçün bizə lazım olan difraksiya qəfəsidir. Difraksiya qəfəsi də nədir? Periodik olaraq növbələnən şəffaf və qeyri-şəffaf zolaqlardan ibarət bir sistemdir. Dördüncü halımız isə ışığın nə idi? Paliyarlaşmasıdır. İşığın paliyarlaşması isə ışığın bizdə sırf eninə elektromagnet dalğası olduğunu sübut edən hadisədir. Bir də deyirəm, iki turmalin kristalını bir-bir qarşı-qarşı, yəni bunlar bir-birinə paralel olduqda təbii ışıq turmalin kristalından tam keçir, Malus qanunu əsasən tətbiq edirik və ya İki turmalin kristalını bir-birinə neyini perpendikulyar qoyduqda isə ışıq, deməli, turmalin kristalından heç keçmir. Dərsimizdə görək kimlər mənimsədi, sualları belə baxaq. Deməli, dedi ışığın dispersiyası. Dispersiya nə oldu? Buyur, gülər. Ayrılması prosesi idi. Aha. Bəs yaxşı, interferensiya nədir? Dalğaların interferensiyası kohərent dalğaların toplanması nəticəsində yekun nəticələrin amplitudunun güclənməsi və zəifləməsidir. Bəs difraksiya nə oldu uşaqlar? Buyur, difraksiya qurucu. Dalğaların üsluq boyunca yayılmasına, kənara çıxmasına və yaxud da maliyyələri aşmasına difraksiya. Bəs paliyarlaşma nə idi? Buyur, bir daha. Işığın eninə elektromagnet dalğası olduğunu sübut edən əsas hadisədir. Əsas hadisədir. Cəla, gəlin, mən sizə suallar təşkil eləmişəm. Görün dərsimizi mənimsəyə bilmişsiniz, yoxsa yox. Uşaqlar, sizə 10 dəqiqə vaxt veririk bu suallara. Həm sual var orada, həm də məsələ var. Həm suala cavab verin, həm də məsələni yazın. Dispersiya qrupundan, dispersiya qrupu sualını izah edəsin. Aha, buyur, gülər. Birinci sual, mütləq dispersiya haqqında fikirləri necə edəyim? Əvvəlcə dispersiyanı da onu deyim. Mütləq sınıf övrənsanın işinin rəqs tezliyindən və dağlı uzundan asıl olan sadisəsi dispersiya adlanır. Dispersiya latın sözü olub, dispersiya sözündən götürülmüşdür. Mənası səhvimə deməkdir. 1666-cı ildə İsaq Nüton tərəfindən keşf edilmişdir. Belə ki, Nüton ağ ışıq dəstəsinə 300-lü prizma yaratmışdır və burada yönədən zaman görmüşdür ki, ağ ışıqda burada müxtəlif rəngli zolaqlar keçmişdir. Həmin bu rəngli zolaqları spektr adlandırmışdır. Bu spektrdə əsas rənglər qırmızı, narıncı, yaşı, qırmızı, narıncı, sarı, yaşı, mavi, göy və bənövşəyi rənglərdir. Daha sonra o
süzlü prizmaya yaşıl rəngini yaratmışdır. O, müşahidə etmişdir ki, yaşıl rəng heç bir rəngə çevrilməmişdir. O zaman belə nəticəyə gəlmişdir ki, burada ağ ışıq polikromatik, polikromos rəng, bir rəngə isə yaşıl rəng, yəni monokromatikdir, monofəç kromos rəngdir. Aha, çox güzəl. Bəs məsələyə yazmışsınız? Kim gələ məsələyə yazar? Buyurcunlar. Şəffaf mühitə nisbətən sindirma əmsalı 0,8, işığın ikinci mühitdə dalğa uzunluğu 6 kursun üstü mənfi 2 metr olarsa, birinci mühitdə dalğa uzunluğunu hesablayın. Danışa, danışa. Bildiyiniz kimi, sindirma əmsalı N hərfinə işarə etdi və burada da ikinci şəffaf mühitin birinci şəffaf mühitə nisbət edir. O zaman N2 bölünsün, N1 bərabərdir. N2 bölünsün, N1 bərabərdir 0,8-ə. Və dalga uzunluğu da yanda hərfinə işarə olur. Və ikinci mühitdə dalga uzunluğu deyirsən, yanda 2 bərabərdir 6 bölünsün, 10 mərtə 7 metrdir. Biz burada yanda 1 tapmalıyıq. Yanda 1 tapmalıyıq. Üstünüz bildiyiniz kimi sindirma əmsalı dalga uzunluğunda ters tutmasıdır. Bu zaman N2-nin N1-ə nisbəti bərabərdir yanda 1-in yanda 2-ə nisbəti. Buyur Sevinç.
amplitudlar toplamlanıyor. Sen hansısa fizik alim hakkında bir maraklı malumat paylaşabilirsen? Enişteyim. Aha, buyur danış. Enişteyim, uşaklığa danışmakla bağlı çetinlikler çekip, bu da bunun yaşlarında devam edip, danışmak olarak kendisini yavaşlaştırmış. Ailesi onun bir hastalığı olduğu hakkında korku çekildi. Daha sonra enişteyim bir hafta mümkün zamanı sessizlik bozuk deyip ki, bu yemek çok istedi. Onun bu vaxta qədər niyə danışmadığını soruşdular, o size cevabında. Çünkü bu vaxta qədər her şey qaydasında idi. Bəs kim gələr, hansı qrup? Hem de ise difraksiya qrupudur. Kim gələr, sualına cevap verər? Buyur, Fatima. Marius
spektr arasında müəyyən bir qiymət varsa, bu zaman qismə keçir. Bəs kim görə həmin qrupun məsələsini həm yazar, həm izah eləyər? Buyur, Ayda. İşıq bir müddətdən digərinə keçərkən dalğa uzunluğu 1.9 dəfə azalarsa, sürəti necə dəyişər? Mənim 1.9 dəfə az deyəndə, mən tələcəyib, mən iki. Dalğa uzunluğunu soruşur. Yəni, mən dalğa uzunluğundan da məşğul olunur. 1.9 dəfə sürəti necə dəyişər? Thank you.
uşaqları birinci mühitdən ikinciyə keçəndə dalga uzunluğu 0,6 mikrometrdən 0,4 mikrometrə qədər azaldı. Bizə nəyi veribdir? Dalga uzunluğu. Nə verilənləri ya? Nəmdəbi bizə veribdir 0,6 mikrometrlə. Gülər, mikrometri metrə çevirə bilərik. Necə olur? Mikrometri oyuncusu neçədir? Mənfi 9 yoxsa mənfi? Mənfi 6. Yəni, işini bölürük. Yəni, işini verir, bizə 0,4 mikrometrlər. Sonra bizdən soruşur ki, ikinci mühitin birinciyə nəzərən nisbi sındırma əmsalı necə dəyişir? İlginin rənglərə müstəqidir. Işığın sındırma əmsalının daha uzun mobilin təsbitinə qarılana görə ilkin nəmlə nisbəti bərabərdir. Yəni da bilin, yəni da ikiyə nisbətlə. Daha sonra həllində yazılır. Bence böyle engel olduğu için kalmıyor. Yanında biri bize sıfırın bağlı bulursun. Onun üstüne altı vereyim. Yanında şimdi sıfırın bağlı bulursun. Üstüne altı vereyim. Yani patlarında da biz də bilirik ki, sındırma əmsalının vahidi olmadığına görə dəni vahidi yoxdur. Aha, keç. Çoxlar, gəlin biraz yeni dərsimizi sual cavab edəcək. Deyin görün, kim dispey sadəsində ağ ışığı üçüzlü primada keçə 7 rəngi ayrılmışdır, həmin rəngləri ardıcılıqla qeyd edəyər. Bu ölçülər, qırmızı, narıncı, yaşıl, sarı, qırmızı, narıncı, sarı, yaşıl, mavi, göy, bənövşəyi. Göy və bənövşəyi. Biz əgər 7 rəngin qarşısında bir maniyə qoysaq, həmin maniyədən yalnız bir rəngi keçsək, misal üçün biz qırmızı rəngi keçirsək, onda yenidən qarşısında prizma yerləşdi. Hansı rəng keçəcəkdir prizmada? Hansı rəng keçəcəkdir? Yəni, qırmızı rəng keçəcəkdir, heç bir, yalnız və yalnız uşaqlar, yadınızda saxlayın, yalnız və yalnız ağ rəngli uşaqlar ki, yəni ağ ışıq, yəni günəş uşaqlardır ki, heç, yəni 7 rəngi ayrılır, qalan rənglər heç bir tərkib hissəsinə ayrılmır. Bəs yaxşı, kim deyə bəs, interferensiya mənzərəsində əsas olan vacib olan nədir? Koherent dağlar. Mənbələr. Koherent mənbələr. Koherent mənbələr. Koherent mənbələrdir. Bəs yaxşı, difraksiya dediklə başa düşür. Əsasən, difraksiyasının, difraksiya hadisəsində vacib olan nədir? Nədir difraksiya? Buyur. Yəni, difraksiya dalğaların düz xətt boyunca yayılmasına, kənara çıxmasına və yaxud da maliyyələr aşmasına deyilir. Difraksiya dedikdə, məsələn, orada olan difraksiya qəfəsi, difraksiya qəfəsinin işin nesbi, interferensiya və difraksiyaya əsaslanır. Məsələn, D bərabərdir, A üstü qəbi periodu, D bərabərdə A üstü qəbi üstünlüyü ilə hesablanır. Bəs A nə orada, B nə orada? A orada qeyd üçün şəffaf sulardan eyni, amma B isə şəffaf sulardır. Yox, B şəffaf. A burada şəffaf zolaqların eynidir, yəni uzunluğudur. B isə geçir, B isə geçir, B isə geçir. Yaxşı, bəs paralellaşma dediklərinə başa düşürüm. Buyur, bir daha. Işığın evinə elektromagnet dalğası olduğu hadisəsində sübut edən əsas hadisədir, paralellaşma. Aha, paralellaşma. Bəs, yaxşı, təbii işıq turmalin kristalından paralel olduqda keçir, bir yoxsa perpendikulyar olduqda. Aydın, buyur. Paralel olduqda tam keçir, perpendikulyar olduqda keçir. Perpendikulyar olduqda. Buyurun, demə tapışırıq deyirəm sizə. Deməli, gələn dərs, bu tapışırıqları işləyirsiniz, məsələlərinizi işləyirsiniz, dərsimizi ona gəlmişsiniz. Deməli, bu cümlü dərsimiz oldu Işığın dalğa təbiəti. Əsasən, Işığın dalğa təbiətində 4 hadisə öyrənildi. Dispersiya, interferensiya, difraksiya və paralellaşma. Və dispersiyamız nə oldu? Yəni, ağ ışığı üçüzlü prizmadan keçərkən 7 rəngi ayrılmasıdır. İnterferensiya üçün vacib olan bizim üçün, yəni vacib olan koherent mənbələrdir. Koherent mənbələrdir.
koherent mənbələr. Niyə? Çünki hər şua bir mənbədən gəlir. Üçüncü isə nə oldu bizim dərsimiz? Difraksiya idi. Difraksiya isə difraksiya işığın maneənin kölgəsinə, yəni maneənin arxasına keçməsə hadisəsidir. Nə vaxt baş verir? Bax sual verə bilərsiniz, nə vaxt baş verir? O zaman baş verir ki, difraksiya hadisəsi maneənin ölçüsü dalğa uzunluğu tərtibində olduqda. Palyallaşma nə idi? Palyallaşma da İşığın sırf eninə elektromagnet dalğası olduğunu sübut edən hadisədir. Palyallaşmada əsasən turmalin kristaldan istifadə olunur. Deməli, oxlar bir-birinə paralel olduqda, yəni o bir paraleldir, o iki olduqda, işıq, təbii işıq turmalin kristalından tam keçir. Perpendikulyar olduqda, yəni o bir perpendikulyar, o iki olduqda, təbii işıq turmalin kristalından heç keçmir. Və yaxud da palyallaşma hadisəsi biz harılır. Palyallaşma əsasən Malus qanunu əsasən tətbiq olunur. Malus qanunu da düsturlu desə, nə idi? İ bərabər, bir sütur istifadəli dərsimiz bu qədər. Çox üçüncü dərsimizdə qruplarımız çox yaxşı iştirak elədilər, çox yaxşı hazırlaşdırdıqlarına görə biz onları səviyyə ilə qiymətləndiririk. Deməli, palyallaşma qrupu da, dispepsiya qrupu da yüksək səviyyə ilə intervensiya və yaxud diqnaksiyada yüksək səviyyə ilə hazırlaşdırdıqlarına və hazırlaşdıqlarına görə biz onları dördüncü səviyyə ilə qiymətləndiririk, yəni ən yüksək səviyyə ilə qiymətləndiririk və bugünkü dərsimizdə iştirak edənlərimizin hörmətli müəllimlərimizə təşəkkürümüzü bildiririk ki, dərsimizdə gəldilər, oturdular, bizə qulaq asdılar. Çox sağ olun.